Bu aydın Əmək Məcəlləsində yeni dəyişikliklər qüvvəyə mindi. Yeni dəyişikliklər işğaldan azad olunan ərazilərimizdə Qarabağ və Şərqi Zəngəzurda məskunlaşaraq işləyənlər və işə götürənlər üçün stimullaşdırıcı mexanizmlərin və eləcə də güzəştlərin tətbiqini nəzərdə tutur. Bunu Milli Aza Milli Məclisin deputatı Vüqar Bayramov deyib. O bildirib ki, dəyişikliklərə əsasən Əmək Məcəlləsinə Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində işləyən mütəxəssis anlayışı əlavə olunub. Peşə orta ixtisas və ali təhsil müəssisəsini bitirmiş və son 5 il ərzində azı 2 il əmək stajı olan və ölkəmizin işğaldan azad edilmiş ərazilərində əmək müqaviləsi əsasında işləyən işçilər bu kateqoriyaya daxil ediləcək. Həmin vətəndaşlarımızın aylıq vəzifə maaşına əlavələr hesablanmaqla yanaşı ildə bir dəfə 600 manat bir dəfəlik müavinət ala biləcəklər. Onlar həmçinin hər il 5 gün əlavə məzuniyyət götürmək hüququna malik olacaqlar. İşğaldan azad edilmiş ərazilərimizdə fəaliyyət göstərən, qeyri-dövlət sektoru üzrə neftaz sahələrinə aid olmayan işə götürənlər tərəfindən işçilər üçün ödənilən sosial sığorta haqları 2026-cı ilədək tam olaraq dövlət tərəfindən subsidiyalaşdırılacaq. Yəni dövlət bu ödənişləri öz üzərinə götürəcək. 2026-cı ildən başlayaraq 3 il ərzində isə subsidiya faizi 80, sonrakı 3 ildə 60 və uyğun olaraq daha sonra 40% olacaq deyə deputat bildirib. O qeyd edib ki, fərdi sahibkarlar, ailəkəndi təsərrüfatları, torpaq pay mülkiyyətçiləri və başqaları tərəfindən ödənilən sosial sığorta haqlarının isə 10 il müddətində tam olaraq dövlət büdcəsinin vəsaiti hesabına subsidiyalaşdırılacaq. Yeni dəyişikliklərə əsasən ödənilən sosial sığorta haqları dövlət büdcəsindən onlara geri qaytarılacaq. İşçilərin isə fərdi hesablarında pensiya kapitalı toplanması, beləliklə sosial sığorta stajları davam edəcək. Deməli, işğaldan azad olunan ərazidə çalışan vətəndaşlarımız artıq maaşına əlavənin hesablanması, 600 manat bir dəfəlik müavinətin alınması hüquqlarına malikdirlər. Sosial sığorta haqlarının subsidiya edilməsi də onların maaşlarının artmasına imkan verəcək deyə o əlavə edib. Gələn aydan Azərbaycanda yerli bankların və xarici bankın yerli filiallarının fiziki şəxslərin əmanətləri üzrə ödədiyi illik faiz gəlirləri vergiyə cəlb edilə bilər. Sözü gedən gəlirlər 2016-cı il fevralın 1-dən 7 il müddətinə vergidən azad edilib. Bununla bağlı vergi məcəlləsinə edilmiş dəyişikliyin müddətinin artırılması ilə bağlı hələ ki, heç bir yenilik yoxdur. Milli Məclisə müvafiq qanun layihəsi daxil olmayıb. Xatırladaq ki, əmanət faizlərinin vergidən azad edilməsi manatın 2015-ci ildəki ikili devalvasiyasından sonra banklardan əmanət axınının qarşısını almaq üçün atılmış addımlardan biridir. Bundan başqa 2016-cı il martın 4-dən 2021-ci il aprelin 5-nə qədər Azərbaycanda əmanətlər tam sığortalı olub. Əhalinin sosial rifahının yaxşılaşdırılması sahəsində əlavə tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən 2023-cü il yanvarın 1-dən etibarən təbibin tabeliyindəki tibb müəssisələrində çalışan səhiyyə işçilərinin aylıq vəzifə maaşları artırılıb. Pravda az xəbər verir ki, bu barədə təbibdən məlumat verilib. Əmək haqqı artımı tibbi və qeyri-tibbi personalı əhatə edəcək. Qeyd edək ki, təbibin tabeliyindəki tibb müəssisələrində 97.215 işçi çalışır. Ötən gün Prezident İlham Əliyev yerli telekanalların bir neçəsinə verdiyi müsahibə ilə regionun siyasi gündəminə damğa vurdu. 2 saat yarımdan çox davam edən müsahibə zamanı dövlət başçısı Qarabağla, Zəngəzurla və ümumilikdə regionla bağlı, eləcə də dünyadakı bir çox önəmli məsələlərə toxunaraq, Azərbaycanın qarşıdakı prioritetlərini açıq bəyan etdi. Xüsusilə də dövlət başçısı Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması mövzusuna toxunarkən açıq bəyan etdi ki, Ermənistana verilən müddət artıq dolmaq üzrədir. Bir daha deyirəm,
Mən indiki halda təzyiq göstərən tərəf kimi görünmək istəmirəm və heç bir halda, heç bir şəraitdə, hətta hörmətə layiq olmayana da hər hansı hörmətsizlik göstərməmişəm. Sadəcə bir daha nəzərə çatdırmalıyam. Ona görə ki, mənim fikrimcə, bu il sonuncu Şahinis olacaq. Bununla da İlham Əliyev həm Moskvaya, həm İrəvana, həm də Qarabağdakı separatçılarına mesaj göndərib ki, rəsmi Bakı Rusiya hərbi kontingentinin Qarabağda qalma müddətini uzatmayacaq və onlar siyasətlərini Bakının bu qərarına görə müəyyənləşdirməlidirlər. Dövlət başçısı eyni zamanda Ermənistan tərəfinə izah etmək istəyir ki, Azərbaycan sülhdə maraqlı tərəfdir, amma proseslər bir-birini sürətlə əvəz edir. Prezident İlham Əliyev bu açıqlamasının ardında ona görə ki, sonra 2024-cü il gəlir, sonra 2025-ci ildə Rusiyanın sülhməramlı missiyası başa çatır. Onlar burunlarının ucundan bir qədər irəli barədə düşünməlidirlər ifadələrinə yer verməsinin də səbəbi məhz budur. İlham Əliyev rəsmi İrəvana mesaj göndərdi ki, 2 il sonra Rusiya sülhməramlı kontingenti artıq bölgəni tərk edəcək. O zaman bölgədə və regionda şərait tamamilə dəyişəcək. Şərait dəyişildiyi halda isə Ermənistan üçün o sülh şərtləri xeyli sərtləşə bilər. Biraz da konkretləşdirsək, dövlət başçısı Ermənistan siyasi rəhbərliyinə eyham vurdu ki, əgər indi bizim gündəliyimizlə razılaşmasanız, sonra kimdənsə inciməyə də haqqınız olmamalıdır. Çünki taleyinizi özünüz seçdiniz. Əliyevin ən konkret və hədəfə düşəcəyi zərrə qədər də şübhə doğurmayan bəyanatı sülhdən qaçmaq üçün çıxmadığı oyun qalmayan Ermənistana ünvanladığı növbəti xəbərdarlıq oldu. Sülh barədə danışırıq. Başa düşürsünüzmü, bu həm siyasi baxımdan, həm də insaniyyət baxımından asan deyil. Lakin bunun Azərbaycanın uzunmüddətli maraqlarına uyğun olduğunu başa düşdüyümüz üçün biz bunu təklif edirik. Lakin bu masa üzərində bir müddət olacaq. Sonra necə deyərlər, xüsusi fəallıq göstərməyəcəyik. İstəmirlər heç lazım da deyil. Delimitasiyanı istəmirlər heç lazım da deyil. Deməli, sərhəd bizim lazım bildiyimiz yerdən keçəcək. Lakin mən artıq belə terminlərdən istifadə etməyə məcburam. Sərhəd delimitasiya edilməyib, bəs kim deyir ki, sərhəd buradan deyil, oradan keçir. Mən hesab edirəm ki, buradan keçir. Mənim bunu demək üçün əsaslarım var, tarixi, kartografik əsaslar. Buna görə bu məsələ bizdən çox onları maraqlandırmalıdır. Biz uzun müddət belə yaşaya bilərik, sülh müqaviləsi olmasa heç lazım da deyil. Amma sonra nə olacaq? Sonrasına baxarıq. Buna görə də düşünürəm ki, onlar mənim mesajlarımı işitəcək və düzgün nəticə çıxaracaq. Əliyev bu çıxışla Ermənistanın naşı siyasi rəhbərliyinə anlatmaq istədi ki, bizim də sizlə sülh bağlamaq üçün ürəyimiz getmir. Amma regionun, bölgənin gələcəyi, sabitliyi üçün bunu etmək məcburiyyətindəyik. Amma bu məcburiyyət bizim üzərimizdə öhdəlik səviyyəsində deyil. Sadəcə biz bunu mənəvi bir məsələ nöqteyi nəzərdən də yanaşmalıyıq. Amma sülh olmayacaqsa biz bir tərəfli qaydada o sərhədimizi müəyyənləşdirəcəyik. Çünki bunun üçün bütün sənədlər, bütün hüquqi prosedurlar Azərbaycanın xeyrinədir. Dövlət başçısı Ermənistanı faktiki olaraq destruktiv mövqeydən əl çəkərək Bakının təklif etdiyi 5 maddəlik sülh paketini qəbul etməyə çağırdı. O, bu imkanın Ermənistan üçün taleyüklü bir fürsət olduğuna da işarə etdi. Çünki Ermənistan əgər manipulyasiyalarla vəziyyəti gərgin saxlayaraq danışıqlar prosesini sabotaj edəcəksə, Azərbaycan buna səbr edib dözmək fikrində deyil. Rəsmi Bakı məcbur qalaraq zamana qənaət və böyük üstünlüklər əldə etmək adına daha effektiv üsul olan hərbi əməliyyatlar variantına üstünlük verməklə heç bir əhəmiyyəti olmayan danışıqlar masasından qalxdığını faktiki olaraq elan etmiş olacaq. İlham Əliyev açıq şəkildə Ermənistana xəbərdarlıq etmiş oldu ki, biz danışıqlar prosesini, habili sərhədlərin delimitasiya və demarkasiya prosesinin həll istiqamətindəki diplomatik təmasları növbəti 30 il davam etdirmək fikrindən uzağı. Proses bir müddət davam edəcək və nəticəsiz olacağı təqdirdə rəsmi Bakı konsensus variantından imtina edəcək. Yəni, yekun sülh müqaviləsi istiqamətində Ermənistan konstruktiv addımlar atmayacağı təqdirdə rəsmi Bakı tərəddüd etmədən hərbi əməliyyatlar variantını seçəcək. Dövlət başçısının Azərbaycan ordusunun təkmilləşdirilməsi, daha da modernləşdirilməsi istiqamətində etdiyi açıqlamalar danışıqlardan yenidən qaçacağı halda rəsmi İrəvana edilən müharibə xəbərdarlığından başqa bir şey deyil. Komandoların xüsusi təyinatlı qüvvələrimizin, sərhəd xidmətinin xüsusi təyinatlılarının, daxili qoşunların xüsusi təyinatlılarının, dəniz piyadalarının, Naxçıvan əlahiddə ordunun xüsusi təyinatlılarının sayının sürətlə artırıldığını qeyd edən İlham Əliyev, biz hələ qarşıya qoyduğumuz hədəfə çatmamışıq. Biz artıq elə bir qüvvə yaratmışıq və yaradacağıq ki, yəni bununla hesablaşmamaq özünə qəsd kimi sayılmalıdır deməklə, Azərbaycan ordusunun 2-ci Qarabağ müharibəsindəkindən
daha da güclü ve təkmilləşdirilmiş bir ordu birliği halına getirildiğini, istənilən əməliyyatı daha sürətli ve uğurla icra etmək potensialı olduğuna diqqəti çekmekle revanş istəyiyle yaşayan Ermənistan tərəfini ağlına başına yığması ile bağlı xəbərdarlıq edib. O, İrəvanın bu destruktiv mövqeyinin özünə qəsdən başqa bir şey olmayacağına diqqəti çəkib. Bunu Bakıdan İrəvana verilən nota da adlandıra bilərik. Vaxt getdi.